Mayın 10-u axşam saatlarında Ermənistan silahlı qüvvələrinin bölmələri Basarkəçər rayonunun Zod istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun üzbəyüz mövqelərinə müxtəlif növ atıcı silahlardan intensiv atəş açmaqla qəsdən təxribat törədi. Bildirilib ki, qarşı tərəfin hədəflə atəşi nəticəsində Azərbaycan ordusunun müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Mahmudlu Müstəm Vidadoğlu başından ağır yaralanıb. Həqiqi hərbi xidmət hərbi qulluqçusu Novruz Zadə Orxan Elxanoğlu şəhid olub. Yaralı hərbi qulluqcumuz dərhal hərbi tibb müəssisəsinə çatdırılıb. Ermənistan silahlı qüvvələrinin bölmələri təxribatlarını genişləndirmək məqsədi ilə iri çaplı silahlar və mina atanlardan istifadə etməklə mövqelərimizi atəşə tutmağa davam edir. Azərbaycan ordusunun bölmələri tərəfindən qətiyyətli cavab tədbirləri görülür. Qəsdən törədilən bu təxribata görə bütün məsuliyyət Ermənistanın hərbi-siyasi rəhbərliyinin üzərinə düşür.